Rusiyanın Ukrayna ərazisindəki iki qondarma respublikanı tanıması və hərbi əməliyyatların başlamasından sonra dünyada yaranan gərginlik enerji bazarında ciddi ajataja səbəb olub. Avropa özünün əsas enerji təchizatçısı olan Rusiyaya qarşı sanksiyalar tətbiq edir. Almanya şimal axını iki kəmərinin inşasını dayandırıb. Bütün bunlar yeni bir enerji böhranına səbəb ola bilərmi? Ekspertlərin bununla bağlı şərhləri növbəti sujetimizdə. Rusiyanın Ukraynaya qarşı hərbi əməliyyatlara başlamasından sonra həm neftin, həm də qazın bahalaşması müşahid olunur. Brent markalı xam malın bir barelinin qiyməti 105 dolları ötüb. Avropanın spot qaz bazarlarında 1000 kubmetr mavi yanacağın qiyməti isə 1500 dollardan bahadır. Ekspertlər hesab edirlər ki, müharibə davamlı olarsa, Rusiyanın qaz tədarükündə məhdudiyyətlərin olması qaçılmazdır. Bu da qiymət artımının davam edəcəyini deməyə əsas verir. Yalnız vəziyyətin sabitləşməsi ilə qiymətlərdə gerilmə ola bilər. Sürecin biraz rahatlaması, gerilimin durması, bir ateşkesin ya da bir barışın söz konusu olması, Ukrayna'nın bu bağlamda Rusya'ya bazı vaatlerde bulunması, NATO gibi NATO ve Ukrayna arasında bağımsız kalacağını ifade etmesi gibi ya da bu bağlamda Rusya'nın eline sağlam deliller vermesi gibi süreçler neticeyi farklı noktalara getirecektir. Piyasalarda rahatlama olacaktır. Aynı zamanda uzun vadeli kontratlarda da yine aşağı yönlü geri çekilmeler mümkün olacaktır. Hele ki Avropaya Ukrayna üzerinden gaz nəqli devam edir. Lakin Rusya'nın Ukrayna ərazisində enerji infrastrukturunu da hedef almasına dair məlumatlar yayılır. Digər tərəfdən Avropa İttifaqı və Amerika Birləşmiş Ştatları Rusiyaya qarşı sanksiyaları gücləndirir. Buna cavab olaraq Almanya Rus qazını nəql edəcək Şimal Axını 2 layihəsindən imtina edib. Ekspertlər hesab edirlər ki, onsuz da hələ ki işləy olmayan bu kəmərdən imtina qaz bazarına ciddi təsir göstərmir. Bu kısa vadədə etki etməyəcək. Yəni çünki zaten kullanım, şu an için kullanılmayan bir hat. Yani belki 3-4 ay içerisinde biz açılmasını bekliyorduk, işleme alınmasını bekliyorduk ya da en azından önümüzdeki kışa kadar. Tabii bundan sonra Ukrayna ve Rusya arasındaki ilişkilerin, gerilimlerin nerede azalacağını takip edeceğiz. Buna göre o hattın da akıbetiyle alakalı bir yorum yapılabilecektir. Qeyd edək ki, ümumilikdə Avropa İttifaqı ölkələrinin qaz idxalında Rusiyanın payı 40%-dən çoxdur. Rus qazından ən çox asılı olan ölkə isə Almaniyadır. Ümumi qaz idxalının 65%, istehlakının isə 44%-ni Rusiya hesabına təmin edən Almanya Rus qazını nə ilə əvəz edəcək? Alman ekspert Otto Hauser bildirir ki, indiki durumda Rus qazından tamamilə imtina etmək mümkün deyil, amma yaxın gələcəkdə bunu xeyli dərəcədə azaltmaq olar. Alternativ qaz mənbəyi kimi ekspert Norveç, Niderland, Amerika Birləşmiş Ştatları və Azərbaycanı qeyd edir. Xatırladaq ki, Rusiya və Almanya arasında əldə edilmiş razılaşmaya əsasən mövcud olan Şimal Axını kəmərinə paralel Baltik dənizinin dibi ilə 1200 km uzunluqda yeni boru kəməri çəkilib. Ötən ilin sentyabrında tamamlanan Şimal Axını 2 adlı bu layihənin maliyyə dəyəri 10 milyard avro qiymətləndirilir. Şimal Axını 2 ildə 55 milyard kubmetr qaz ötürmək imkanına malikdir.